Bəli, davam edir riyazi tamaşaçılarımız. İndi növbəti bir xəbərimizə keçid alacağıq. Ağdamda 2 Qarabağ qazisinə fərdi yaşayış evinin açarları təqdim olunub. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Qarabağ qazilərini yeni mənzillərlə təmin edərək onları sevindirir. Mənzillər Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən inşa edilib. Artıq bu proses uzun müddətdir davam edir. Qarabağ qaziləri, şəhid ailələri daim dövlət qayğısındadır. Gəlin birlikdə izləyək. Evlər Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən Qarabağ qazilərinin öz həyətyanı torpaq sahəsində inşa olunub. Ağdamın Quzanlı qəsəbəsində yaşayan Yaqub Əhmədovun ailə sayı nəzərə alınaraq ona 2 otaqlı ev tikilib. 5 sot həyətyanı torpaq sahəsində inşa olunan evin otaqları və sanitar qovşağı tam təmir olunub. Açılışı olan bu evi mənə dövlətimiz tərəfindən, prezidentimiz tərəfimizdən hədiyyə olunub. Mən ölkə başçımıza minnətdarlığımı bildirərəm, başqa nə deyə bilərəm ki, mənə belə gözəl ev, belə gözəl şərait verib. Qarabağ müharibəsi əlilləri üçün tikilən evlərdən biri də 5 nəfər ailə üzvü olan 48 yaşlı Figami Əhmədov üçün inşa olunub. 3 otaqlı mənzilin kommunikasiya xətləri, su, işıq xətti quraşdırılıb, həyətin kənarına hasar çəkilərək qapı qoyulub. Allah kömək olsun, prezidentimizin də bizi yada salıb, şəhid ailələrinin əlləri yada salıb. Belə bir evlə təmin edib. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən verilən məlumata görə, yaxın günlərdə təkcə Ağdam rayon ərazisində yaşayan 18 şəhid ailəsi və Qarabağ qaziləri yeni mənzil sevincini yaşayacaq. Onlardan 14-ü Quzanlı qəsəbəsindədir, 6-sı da Ağdamın müxtəlif kətlərindədir. Yaxın günlərdə onları da tamamlayıb, Qarabağ qazilərinin və şəhid ailələrinə tam hazır şəkildə təhvil verəcək. Qeyd edək ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi son 2 gündə Hacı Qabul, Ucar, İmişli, Qazax, Saatlı, Sabirabad, Ağcabədi, Ağdam və Zərdab rayonlarında yaşayan 41 fərdi yaşayış evini şəhid ailələri və Qarabağ müharibəsi əlillərinin istifadəsinə verib. 2019-cu ildə 934 mənzil verilməsi nəzərdə tutulub ki, onlardan artıq 297 mənzil və fərdi yaşayış evi təhvil verilib. Bununla da indiyə dək Nazirlik tərəfindən şəhid ailələrinə və müharibə əlillərinə 6951 mənzil və fərdi ev təqdim edilib. Habil Aslanoğlu, Ziya İsmayılov, Nərmin Bəhruzi, Lider TV, Ağdam.